Ucar Milyo Servis İdarəsi tərəfindən İsmail rayon ərazisində 200 min kubmetrə yaxın həcmdə suvarma kanalları lildən təmizlənib. Bununla da torpaq məcralı suvarma kanallarının xidmət ərazisində olan əkin sahələrinin suvarılması yaxşılaşdırılıb. Burada ən çox qüvvətli iş Talıstan çayında gedib. Talıstan çayı elədir ki, deməli İsmailinin şəhərinin yuxarı hissəsində yerləşir. Özünün uzunluğu 12 kilometrdir. Bu ilki tenderdə onun 4 kilometri tenderə düşmüşdü. Biz o tenderli tələblərini tam yerinə yetirmişik. İdarə tərəfindən həmçinin Ağdaş rayonunda da kollektor drenaj sistemləri və suvarma kanalları lildən təmizlənib. Ümumilikdə Ağdaş rayonu ərazisində bugünə qədər 630 min kubmetr həcmdə lildən təmizlənmə işləri həyata keçirilib. Hal-hazırda biz Ağdaş rayonu ərazisində Kötəvan kəndində yerləşən, Türyan çayın bir qolu olan Kötəvan kanalının üstündəyik. Kötəvan kanalının uzunluğu 8.5 kilometrdir. Göründüyü kimi iki Hyundai ekskavatorumuz burada işləyir. Bir dragline tipli ekskavatorumuz isə bundan təxminən bir 2 kilometr qabaqda işləyir. Bu kanalın əsas təyinatı kəndin ərazisində olan təxminən 3000 hektara yaxın əkin sahəsini əhatə edir. Qeyd eləyək ki, Ağdaş rayonunda bu il 15 min hektardan artıq taxıl və 620 hektar çəltik əkilib. Bu sahələrin də suvarma su ilə təminatında lildən təmizlənən suvarma kanallarının payı böyük olub.